Ya Allah'ın adı. Salam xoş gördüsləri, hörmətli qonaqlar, əziz və qiymətli, dəyərli ziyafət iştirakçıları. Bugün həm çox gözəl bir gündə, hörmətli və qiymətli insanların ətrafında iki gənci xoşbəxt toy ziyafətinə dəvət alıb təşrif buyurmuşuq. Bu gözəl günümüz mübarək olsun. Və arzu edirəm ki, hər bir zaman bu kəndə, bu dəyərli qəhrəman şəhər saylan və qəhrəman şəhər ustadıyla dövlət səviyyəsində sayılıb seçilən dəyərli tərtərimizdə Hacılar kəndində Qarabağın qeyrət qapısı sayılan tərtərimizdə gözəl toy ziyafətlərində görüşmək qismətimizə yazılsın. Və bu gözəl günə Hacalı kəndində qeyd olunan bu gözəl toy ziyafətinə dəvət alıb təşrif buyurub gələn qonaqların hər birisi xoş gəlib səfa gətirib. Və bu günlərim Ülfət bəylə Minayə xanımın gözəl, xoşbəxt toy məclisidir. Bu gözəl günümüz mübarək olsun. Və bu gözəl gün münasibəti ilə ilk öncə Ülfi qardaşımıza deyirəm ki, gözlərin aydın olsun. Hörmətli Ağsaqqal Cavanşir əmiyə, Mübariz əmiyə deyirəm, gözləriniz aydın olsun. Və bu günlərim sizin ağsaqqallıq və rəhbərlik elədiyiniz bu gözəl toy məclisi arz edir ilahidən tarixin yaddaşında nağıllar aləminə bənziyərək bir gözəl toy məclisi qeyd olunsun. Məclisimizdə iştirak edən bütün qonaqların hər birisinin qədəmləri belə gözəl toy ziyafətlərinə açılsın. Könlüm istər görəyə yarı Üç gündən bir, beş gündən bir Könlüm istər görər yarı Üç gündən bir, beş gündən bir Arzularam vəfadarı Üç gündən bir, beş gündən bir Arzularam vəfadarı Üç gündən bir, beş gündən bir
Yarım yandı mənim sağ sıra belə ginən Cigarım yandı mənim Sağ sıra belə ginən Şamim Təsümmə ginən Ahım ata belə ginən Ay balam Hər nəfən çəkdim ədər Çox yaşadım dünyada Yat çatır yetmişəm Qəmdən hesab eylə yəkinəm Əzim Bəh, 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 biz məllim Bu kəndə ikinci, üçüncü səfərdə gəlirik. Bizləri bura dəvət edən, hörmətli və qiymətli insanların ətrafına dəvət edən dəyərli əmlərə, daylara özlərin təşəkkürümüzü bildirik. Onların da başında bizim dəyərli axsaqqalımız, mübariz ayımız gəlir. Allah canı sağ eləsin deyirəm. Elzamin qardaşımız gəlir. Allah var eləsin deyirəm. Və ocaq sahibinin özlərinin, bəy qardaşının, bəyin özünü istəyi ilə bu gözəl gündə iştirak edirik. Deyir, kəndin hər nimətdən yenə var payı. Qayanın kəkotu, dağın qar payı Uzanıb yatdığım çəmən çarpayı Nə yaxşı görüşdük, nə yaxşı yenə Xəyalım bulud tək, burdan ötəndir Soruc, saçındakı bu dən nədəndir Yanmayıb qəlbimi yandıran təndir Nə yaxşı görüşdük, nə yaxşı yenə Buyur gəlsin qardaş Sağ ol, Ayfanlarım, sağ ol Qoymarıq meyxanaya bir canının adamı gələ Qoymarıq meyxanaya bir canının adamı gələ Xeyri olmaz onları Rəddi cavab elə ginən Çağiyyəy, dəxi bəsliyyəyən Biyyəyən musiqiyyəy Çaldır kazıma Şad edəy ruhimiziyyəy Dəfin əzab beynəkinəy Çalayalım. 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 Aylar ötürül değişir Giden geri dönen değil Laçın kendi pervaz edip Semasından ölen değil Ki göydə başım Çox qədimdir Mənim yaşım Alaqlansa bircə başım Milyon ildə sönən deyil Sağ ol,
Sər baysan Mənim elim Azərbaycan Mənim dilim, mənim dilim Duğransam da dilim dilim Başqa dilə çönən deyil Ana dilim ölən deyil Həm arazam, həm də kürəm Axı Xəzərə tökülən Dilim ölsə mən də yüllən Ana dilim ölən deyil Özcə dilə çölən dil əzinəm Vətən yaxşı, geyməyə kətan yaxşı Gəzməyə qərib ölkə Ölməyə vətən yaxşı Sənsiz bir an Azərbaycan Qış günləri gitməz bir an Xəyalımda Azərbaycan Səndən ayrı düşsəm də mən Eşkin ilə yaşayıram Yaralanmış qəlbim kimi Qəlbi vuran Azərbaycan